Bütün dünyanın qeyd etdiyi bugünkü musiqi bayramı. Bugün həm professional, həm də həvəskar musiqiçilər şəhərlərin küçələrində musiqi yaradın devizi altında çıxış edirlər. Bir çox şəhərlərdə açıq havada pulsuz konsert proqramları təşkil ediblər. Bugün Ümumdünya Musiqi Günü qeyd edilir. Bu ideya 1976-cı ildə Amerikalı musiqiçi Coil Coin tərəfindən irəli sürülüb. O, yay gecə-gündüz bərabərliyini qeyd etmək üçün iyunun 21-dən 22-sinə keçən gecə musiqi festivalı keçirməyə təşkil edib. Fransalı bəstəkar Maurice Lurie 1981-ci ildə Mədəniyyət və Kommunikasiyalar Naziri Jacques Lang'a bu barədə məlumat verib. 1982-ci ildə Parisdə musiqi bayramı keçirilib. Tədricən bu bayram beynəlxalq xarakter alıb, hazırda Dünya Musiqi Günü dünyanın 100-dən çox ölkəsində qeyd olunur.